Artıq kürü hər tərəfdən zəbt edirlər və buna göz yummaq üçün insanları dara çəkirlər. Məsəl üçün bizim Eyşən müəllim dara çəkiblər. Bu necə oldu? Deməli, biz Sovet dövründə yaşamışdı. Sovet dövrünün proyektinə baxa bilərik. Gediş-gəlişimiz var idi. Suyun üzərinə çıxma yox idi. Düzdür. Deməli, biz indiki dövrdə bu qədər mi ağıllı olduq, düşüncəli olduq ki, gəldi suyu da zəbt elədik. Biz bunun qarşısını ala bilmirik. Biz necə bir şəhər sakiniyik ki, biz bir zərbəmizi bir yerə vura bilmirik. Vura bilirik, sadəcə olaraq bizi bir-birimizdən ayrılırlar. Bizi bir-birimizə düşmən elirlər. Bizi tək-bətək qorxudurlar. Yaxın durmağa imkan vermirlər. Amma biz bunu bir dəfəlik beynimizdən atmalıyıq. Bu seçki ərəfəsində insanların hər birinin qarşısında çıxış eləmək bizim üçün vacib və önəmlidir. Ona görə ki, hamını bir olmağa çağırmalıyıq. Və başda da Aydın Mirzəzadəni oradan dartıb tullamaq şərtinə. Çünki bəlaların başı elə bizim millət vəkilimizdir. Bu şəhərdən seçilən millət vəkildir. Bu millət vəkili olaraq bircə dəfə gəldi bu problemin üzərinə. Gəldi, çıxdı. Əlbəttə yox, bəlkə çıxıb, mənim xəbərim yoxdur. Bu adam gəlmədi heç vaxtı. Heç bir problemə gəlməyib. Buna görə də bugün şəhər cəmatı hamısı ondan narazıdır. Və əvəzində bugün bizim deputatlığa namizədlərdən biri gəldi, oturdu şortiklə burada, çox üzr istəyirəm. Oturdu, yedi, içdi, haqqını aldı, neynədi və sonra getdi ki, mən bu problemi qabardıram və həllinə nail olacam. Əvəzində nə gördük? Əvəzində bir gün sonra gördük ki, həmin adam zəng elir və deyir ki, gedin siz də icra başçısıyla görüşün. Niyə? Niyə görüşməliyəm ki? İcazə verək, biz susaq ki, gəlin burada kürün, hər yerini zəbt eləyin. Bizim şəhərimizdə bəyəm. O oğlanlar yoxdur ki, istədiyi şəraiti bu cəmaat üçün qursun, yaratsın. Suyun ortasında deyil, ətrafında, baxın da, yaradıblar. Ni imkan vermişsiniz bunlara işləməyə? Hanı bizim millət vəkilimiz, hanı bizim vəkilimiz ki, gəlib bu insanların yanında dayanıb, ona həqiqi mənada vəkillik eləmir? Eləməlidir, insanları bir-birinlə üz-üzə qoymalı deyil. Kimsə hansısa monopolist, oliqarx gəlir şəhərin insanların istirahəti üçün vacib olan yerlərin hamısını zəbt eləyir. Biz də ona susuruq, dayanırıq, baxırıq. Qorxuruq. Nədən? Sözü deməkdən belə qorxuruq. Bir-birimizə qulaq asmaqdan belə qorxuruq. Nədən qorxmalıq ki? O da insandır. Mən bilsəm ki, o əcdahadır. Onda çəkilin durum qırağa. Biz əcdaha seçmişik. Bu adam hardaydı? Hardadır? 20 ildir harda olub? 20 illik deputat olar. 20 illik deputat olmaz. 20 il indi qartal qarğa da yaşamır. Amma bu adam 20 ildir deputatdır. Belə olmamalıdır. Sən gətirib burada icra hakimi verir insanlara vərəqi, göstərir. Yəni bilin, icra hakimi seçkilərə belə müdaxilə eləyir, amma bilmir ki, bu növbədən kənar seçkiləri təyin eləyən də, sərəncamını verən də ölkə başçısıdır. Axı sən kimsən? İnsanların qabağına gətirib atırsan vərəqi, orada nə yazmışsan? Məndən öncəki elədi. Səndən öncəki elədi, sən o problemi götürməyidin, qəbul eləməyidin və ondan sonra da icra başçı oturməyidin. Hər şeyi həll eləyəydin və tələb eləyəydin ki, insanların narazılığı olan yerdə bura baxın, burada uşaq əyləncə mərkəzi ola bilər. Çəkin zəhmət olmasa. Bu uşaq əyləncə mərkəzidir. Burada uşağın təhlükəsindən başqa heç bir şey yoxdur. Burada heç böyük ürəklə otura bilməz. Nə əyləncəsidir bu? Nəyin əyləncəsidir? Əyləncə onun ətrafında insanlar oturmalıdır. İstirahət eləməlidir. Sudan 25-30 metr yuxarıda əylənə bilər hər kəs. Və bunun üçün şəraitimiz də var. Sovet dövründən belə planlaşdırılıb. İndi baxırıq hər tərəfə, insanlar burada istirahət elə bilmir. Elə bil, bir nəfər bunun hər bir yerini, kürün hər bir yerini zəbt eləməlidir və özünün yaramaz dostları orada kef damaq çəkməlidir. Mən elə yerlər tanıyıram ki, çox üzr istəyirəm. Elə yerlər, məkanlar tanıyıram ki, gözəllik verir. O gözəlliyi neyin eləm axı mən? Keçdə qan qusuram. Neyin eləm, ey bunu mən? Olar axsaq, özür istəyir sözü bana. Bəli, buyurun. Bax, cəmat kəndir burada şəkil keçdirir, düzdür mü? Bəli, bəli. Parkdır da. Bəli. Bəs orada nətən cəmat şəkil keçdirir? Mən bilmirəm, qardaş, orada bilmirəm. Bunlar uşaq parkı deyib orada nəyin parkına yaradırlar? Sizlə bir şey deyim, gəlin uşaq parkı, balaza şarları. Biz orada necə oynada bilərik? Bunu oynatmaq üçün ən azından uşaqlarımız setka çəkməlidirlər. Biz setkanın içindəyik da. Uşaqlarımız da təzdən qəfəsə salaq, heyvan kimi böyüdək.
olmaz axı. Təhsildə manqurtlaşma, adi həyatda manqurtlaşma. Bir-birimizlə otururuq da min o nərd. O qədər bizim beynimizi, beynimizdən necə körlüyorlarsa, silirlərsə, biz artıq instinkt formada hərəkət edirik. Düşünmürük, düşünməliyik və buna cavab olaraq birlikdə reaksiya verməliyik. Bunun da yolu nədir? Seçkidə də bir olmalıyıq, yasda da bir olmalıyıq, toyda da bir olmalıyıq. Şəhərimizi düşünməliyik və bu problemlərin qarşısına çıxmalıyıq. Mən hər birinizdən xahiş edirəm. Belə negativ hallara yol verməyin, imkan verməyək. Yəni bu dövlət başçısının razılığı ilə olmalıdır, lazımı orqanların göstərişi ilə olmalıdır. Bir monopolistin, bir oliqarxın tapşırığı ilə, xəlvəti göstərişi ilə olmamalıdır. Və Kürün üstünü zəbt eləmək ümumiyyətcə olmamalıdır. Biz burada nəfəs ala bilmirik, xəstələrimiz var. Biz burada öz həyat yoldaşımızdan, uşaqlarımızdan gəzə bilmirik. Hırraxana eləyiblər, səsi var, küyü var. Biz bir dənə şəhərin içində öz fikrimizi bildirmək üçün icazəni 5 dəfə istəyirik. Amma bayaqdan orada musiqi bizi danışmağa belə qoymurdu. Neynədik, yolladıq, şükür Allah ki, başa düşdülər. Nə oldu, bu narahatçılıq deyil. Bu bizim istirahətimizi pozmur. Bəlkə mənim ürəyim istəyir ki, buradan axşam vaxtı tullanım suya. Ürəyim partlayır, ölə bilərəm. Hardan tullanım? Bunun üstünə tullanım. Yoxsa mən buradan tullansam icazə verərsən, verməzsən. Ona görə də qardaşlar, hər birimiz ailəmizlə birlikdə seçkilərə getməliyik ki, belə vəbaları, qara yaraları bir dəfəlik canımızdan kəsə yataq, onu müalicə eləyək və belə problemlər də bizim başımıza gəlməsin. Mən demirəm mənə səs verin. Mən demirəm ki, bir başqasına, Məhəmmədə, biz demirik bunu. Kimə istəyirsiniz səs verin, gəlin orada iştirak edin. Amma 20 illiklər, 30 illiklər olmasın. Biz onun bəlasını çəkirik. O qədər ki şişdilər, o qədər ki pullu oldular ki, pul aşıb daşdı ki, artıq onlar bizi görə bilmir. İmkan vermir şəhərimizdə imkanlı oğlanlar, hansı ki qanınla, canınla qazanıblar, onlar gəlsin burada yatırım eləsin. Əksinə, bunları sıxırlar. Amma kimlər gəlir burada yatırım eləyir? Tanımadığımız, bilmədiyimiz, hansı yolla qazanan bəlli deyil, gəlir yatırım eləyir. Şəhərimizdə imkanlı oğlanlar, imkanlı şəxslər isə qalırlar kənarda. Sələrə Yusufnə, mən başda toqquşmuşam. Mən Şıxırda evim var, evsiz imkanı var. Yanımda gətirib bir obyektikdir. Tum zavodun arendəyidir. Mən onu o qidə təhlükəsi agentində tutmuş hamısına qədər. Söylədim ki, burada olmaz. Zamanın yanında orada ximikatlarla tumu yuyurlar, semişkanı yuyurlar. Yaşayış yerində belə şey olmaz. Mən onu o qədər benzirdim ki, o oranı satdı. İndi oranı ambar kimi istifadə edirlər. Yəni o adamı yıxmaq olar. Bəli. Problem yox. Problem. İnşallah biz həmsə bir yerdə olacaq. Seçkilərə gəlin, gəlin. Həqiqətən də burada imkan verilməməli. Seçkiyə gələn ki, biz sözünüzü deyə bilək. İnşallah. Allah sizi var eləsin.